Sersime ses verin. Mühterem prezident. Sizden xayiş edirəm. Bizə kömək edin. Ev şəraitim nə olar yetər. Xayiş edirəm. Kanalımıza Lerik rayon Qışlaq kənd sakini Emin Yahyazadə müraciət edərək deyir ki, onun qardaşı birinci qrup Əlil, anası isə asma xəstəsidir. Qardaşına isə özü baxır. Vətəndaş xeyirxah şəxslərdən və vitse-prezident Mehriban Əliyevadan evlərinin tikilməsinə köməklik edilməsini xahiş edir. Biz də ümid edirik ki, tezliklə xeyirxah şəxslər bu ailəyə öz yardım əlini uzadar. Daha ətraflı onun öz dilindən eşidək. Mən Yahyazadə Elmin Salmanoğlu, Lerik rayonun Qışlaq kənd sakini. Sizə müraciətim odur ki, Yahyazadə qardaşım Elçin Salmanoğlu birinci qrup əlildir. Anam xəstədir, şəkər xəstəliyi, həm asma xəstəliyidir. Çatdıra bilmirəm, özüm də onun köməkçisiyəm, birinci qrup əl köməkçisiyəm. 50 manat təqaüd alıram. Xahiş edirəm, səsimə səs verin. Möhtərəm prezident, sizdən xahiş edirəm, bizə kömək edin. Ev şəraitim nə olar yetər. Xahiş edirəm. Yəni, heç kim bizim şikayətimizə baxmır. Bir iki dəfə qardaşımı aparmışam Lerikə. Bir iki dəfə produksiyad veriblər, ondan sonra kəsiblər onu. Nə yardım alıram, nə bir şey. Özüm də yoldaşım iki uşaq atasıyam. Ev şəraitim nol vəziyyətdədir. Məşə ağacındandır, palçadan soluyurlar. Xahiş edirəm, mən kömək edin, ev tikilməsin, yardım edin, imkan varsa. Mehriban xanımdan xahiş edirəm, səsimə səs versin. Birinci qrup əl kömək istəyirəm. Qardaşıma kömək edin. Hamamı yoxdur, qardaşımı qucağımda simizdirəm. Gücüm çatmır, çatdıra bilmirəm. Anam deyir, şəkər xəstə, asma xəstəsidir. 260 manat pensiya alır, onun dərmanlarına heç çatmır. Düzdür, Lerik rayonunda qidiyyat da var, amma dərman çatmırdı, yenə asma dərmanı fıs-fısla qalır, sıxıranla. Xahiş edirəm, yəni imkan dairəsində qaz yoxdur, qaz qonşu kənddə qaz var. Amma mən odun yandırıram, sobamız odunla yanır. Meşəyəzadə da qoymalar bizi. Bilmir biz neynə, çarəsiz qalmışıq. Xahiş edirəm, qaz barəsində sizə səs verirəm. İmkan varsa Mehriban xanımdan, cənab prezidentdən xahiş edirəm. Yəni ki, bilirəm yəni ki, imkan var. Yəni ki, siz həmişə bizə dayan olmuşsunuz, Mehriban xanım, mehtərəm prezident. Sizə sanırıq, yəni ki, imkan dairəsində bizə yardım edin. Ev şəraitində. İki otaq evdir, yəni ki, palçıqdan tikilib də, yəni ki, meşə ağacındandır. Hamısı damır, damır, deşik-deşik damısı. Yəni ki, yeri palçıq. Əgər imkan varsa, kömək edin bizə. Xahiş edin.